Yenə coşa gəldi ürəyimin sözü. Əyib yollarında qaməti qəddi. Daimi övladı üçün yanıb şam kimi ürəkdə yaşayan ana deyilmi? Könlünü əzləyib sözü söhbətin, köçürüb qəlbindən məhəbbətini, çəkər övladının əziyyətini, yolunda üşüyən ana deyilmi? Onun üçün zirvədə bir dağdır uca, gözləri görməsin övladı aca. Nə körpə, nə böyük, nə gənc, nə qoca, könüllər oxşayan ana deyilmi? İbrahim, dud çörək çayının dadı, odur İbrahimin qolu qanadı. Ən ülvü məhəbbəti, ən ülvü adı, adıyla yaşayan ana deyilmi? Adıyla yaşayan ana deyilmi?